Allaha güvənmək o mənadadır ki, biz Allah təbāraka və təalaya əmələn güvənməliyik. Nəinki əlimizi, qolumuzu sallayaq, elə güvənc yoxdur. Əmələn güvənməliyik. Sən görək elm oxuyasan, Allah səni alim eləsin. Məsləhətdirsə Allah səni alim eləyəcək. Sən görək ədəb və əxlaq qanunlarına riayət eləyəsən, Allah da səni ədəbli və əxlaq ustadlarından qərar versən. Sən görəy, müalicə olunmaqdan ötəri, xəstəxanaya və yaxud da hər o yerdə ki, sənin xəstəliyün aradan qalxacaq, ora qədəm atasan, ondan sonraki Allahın işidir. Amma Allaha təvəkkül edərək, Allahdan başqa nə həkimə güvənmirsən, nə özünə güvənmirsən, nə nəfsə güvənmirsən. Allahı güvənirsən ki, Allah sən məsləhət bilsən, mən bu həkimin əli ilə şəfa taparam. Sən məsləhət bilsən, mən bu ustadın əli ilə, müəllimin əli ilə elmə gələnərək. Hətta səhabələri həzrət Musa peyğəmbərə buyurdular ki, ya Musa biz icazə verilsən sənət dərman hazırlaya. Dedi ki, xeyr, Allah görmür ki, ya mənim ağrım vardı. Mən Allaha təvəkkül eləmişəm, Allah mənim ağrımı aradan qaldıra. Allahdan nida gəldi ki, ya Musa, sən bu ağrı ilə ölsən də mən sənə şəfa vermərəm. Niyə? Çünmən otların, güllərin, çiçəklərin sirlərini sənə öyrətmişəm ki, o güldən, çiçəkdən, otdan hansı xəstəliyə dəva hazırlayırlar. Əgər sən bu hazırlıqda değilsənsə, sənin təvəkkül boş-boşuna yəni o atalarda misal var deyir, halva-halva demə ilə ağız şirnə olmur.